Rusiya xarici işlər nazirliyinin sözçüsü Zaharovanın ıı, bu açıqlaması kifayət qədər sərt açıqlama idi. Çox sərt açıqlama idi, hətta deyərdim ki. Çünki Rusiya burada güya sülməramlı güvvədir, amma savaşan tərəflərdən birini silahlandırır və ona yüngülcə irad tutanda ki, nəyə görə bizimlə savaşan Ermənistanı siz silahlandırırsınız? Təqrüben yaxşı elirik, acəb elirik tipində cavab verir. Rəsmiən isə belə ifadə edir ki, bizim kimə silah satmaq müstəsna hüququmuzdur. Yəni heç kimlə biz bu məsələni müzakirə etmirik. Bu barədə bizə əlavə suallar verməyin, heç kiminlə hesablaşmaq fikrimiz də yoxdur. Bu əlbəttə ki Azərbaycana saymaz yana bir münasibətdir. Bilirsiniz, nəyə görə indi İlham Əliyev onlara cavab verə bilmir, yərgəlmişlər heç birinə cavab verə bilmir. Baxın, təkcə Maria Zaharova deyir ki, Lavrovun özü də açıqlama verdi. Hansısa iş adamlarını Qarabağda iş görməyə dəvət eləyir. Oradakı infrastruktur layihələrinə gəlib iştirak etməyə dəvət edirsən kimsə? Qarabağdakı infrastruktur layihələrindən sənə nə? Sən sülh məramlarının təmsilçisi kimi ancaq tərəflərin arasında sülhün yaranmağından danışa bilərsən. Azərbaycan tərəfindən amma buna cavab olmadı. Yaхуд Rusiya prezidenti Putin özü Yunanıdan Macronla danışıb Qarabağı müzakirə edir. Həftədə bir dəfə Təhlükəsizlik Şurasında Qarabağı müzakirə edir. Ətrafda regionda daha o dövlət başçısı qalmayıb ki, onunla Qarabağı müzakirə edəməsin. Bir dəfə siz İlham Əliyevin hansısa formadasa reaksiya verdiyini görmüsüz? Hansızsa hətta nəyin sözü? Ətrafımda biri heç olmasa durub çox belə ehtiyatla, qorxacaq formada heç olmasa deməyə cəsarət eləyimmi ki? Biz də gündən yığılaşarıq Azərbaycanın təhlükəsizlik şurasında. Məsələn, Xabarovskdakı vəziyyəti müzakirə eləyərik. İldən artıqdır orada etiraz aksiyaları gedir. Çeçenstandakı vəziyyəti, Tatarstandakı vəziyyəti müzakirə eləyərik. Yaxşım olar Rusiya üçün bu. Heç olmasa bir məmur varmı İlham Əliyevin ətrafındakı yaxşı özü demir demir onun diliylə belə bir mesaj çatdırırsın? Yoxdur. Heç bir cavab yoxdur. Və niyə yoxdur? Deməli İlham Əliyev bu 44 günlük savaş günlərində də bir neçə dəfə həmin o məqamda Rusiyanın Ermənistanı silahlandırması haqqında danışmışdır. Rusiya yadınızdadsa o vaxtlar reaksiya vermirdi, otururdu. O zamanlar deyirdi ki, "Qoy özümə yer eləyim, görsənə deyincə." Məss İlham Əliyevin hesabına onun köməyi ilə Rusiya son 9 ayda regionda ciddi şəkildə möhkəmləndi. Qarabağda hərbi baza qurubmu? Qurub. Azərbaycan-Ermənistan sərhəddini nəzarətə götürübmu? Götürüb. götürüb. Zəngəzurda əlavə hərbi isteh gətirib yerləşdiribmi? Yerləşdirib. yerləşdirib. Xeyir dərəcədə güclənib. Birinci məsələ bax budur, Azərbaycanın indi aciz qalmasının ilk səbəbi bundan ibarətdir ki, Məsr İlham Əliyevin köməkliyi ilə, əvvəl onun dəvəti ilə, sonra da bu Zəngəzur, Göykənd, basar keçər populizmi ilə gətirib Ermənistan əralarını doldurdu Rusiya qoşunları ilə. Hanı bəs? Necə oldu? Zəngəzur Göykənd niyə almırsan bəs? Bəs Burda adamları qızışdırırdılar ki, bu insanların milli hissərini coştururdular. Ordumuz 3 kilometr getdi, 5 kilometr getdi, 10 kilometr getdik. Göyçə gölünə az qaldıq. Nə oldu bəs? Niyə bircə addımda Beynəxal sərhəddən o tərəfə keçə bilmədin? Təbii ki, keçə bilməzdin. Amma insanların emosiyaları istismar olundu və Rusiyanın planı işlədi. Zəngəzurda indi Rusiyanın hərbi çıxarları gəlib dayanıb. Baxın, o Zəngəzur ağur ruhlanmış insanlar vardı. İlham Əliyevin həmin bu açıqlamalarına "Urr" deyib alqışlayan insanlar vardı. Xəbəriniz var? Zəngəzur yenidən Rusiya qoşunları ilə dolub. Sərhədlərdə Rusiya qoşunları gəlib möhkəmlənib. Bax ona görə indi artıq Azərbaycan tərəfi zəif tərəftir. Bilir ki, müharibə və sülh məsələsini Rusiya yenidən götürdü öz monopoliyasına sərhədlər də nəzarətində, sərhəddin Azərbaycan tərəfində nəzarətində, Ermənistan tərəfində nəzarətində və cəmi bir neçə ay ərzində əlavə neçə min nəfər hərbsini Cənubi Qafqazdan gətirib çıxardı. Bax bu birinci səbəbdir ki, Azərbaycan hakimiyyəti özünü zəif hiss elir Rusiyanın qarşısında və cavab verə bilmir. İkinci daxili siyasət səbəbindən Azərbaycan hakimiyyəti zəifdir. Baxın, biz bu günlərdə Afğanistan nümunəsində də görülük. Korrupsiyaya bulaşmış, xalqla ilişkiləri olmayan, siyasi institutları iflas etmiş, normal parlamenti, məhkəməsi qurulmamış, çoxpartiyalı sistemi olmayan, istənilən dövlətin institutları da zəifdir, özü də zəifdir, dövlət başçısı da zəifdir. Azərbaycan bu vəziyyətdə. Çadaladığım Siyasi üsulların heç birinin formalaşmasına İlham Əliyev imkan vermir. Volanları dağıtmaqdan ötrü hər şey eləyir. Və ona görə də Azərbaycan həmin xarici təzyiqlərin qarşısında zəyifdir, acizdir. Çünki cəmiyyətin dirənişi yoxdur. Bütün səlahiyyətlərin hamısını bir nəfər götürüb əlinə və bütün məsuliyyət də qalıb onun üzərində. Cəmiyyət də onun ağzına baxır. Hər hansı daxildən ciddi müqavimət yoxdur və həmin o müqavimətə də söykənə bilmir dövlətin rəhbəri. Bax bu ikinci mühüm səbəbdir. Üçüncüsü Məss İlham Əliyevin yanlış siyasətinin nəticəsində Azərbaycan beynəlxalq aləmdə tək qlanıb. Ha bunu özü rəsmi etiraf elədi. Həmin sizin də istinad elədiyiniz o Seyin Türkiyə müsahibəsində açıq dedi ki, bizi yalnız iki dövlət dəstəkləyib. Türkiyə və Pakistan Yoxsa Türkiyənin də Azərbaycanla müstəsna münasibətləri İlham Əliyevdən çox-çox qabaqdan əsası qoyulub Pakistanınla. Pakistan Azərbaycana görə, düzdür, Pakistanın bizimlə münasibətində həmişə Türkiyə həll edici faktor olub. Amma hər halda, hətta 91-ci ildən heç Ermənistanı müstəqil dövlət kimi tanımayıb bizə görə Pakistan. Birbənalı oldu hər zaman mövqeyi. Qardaş Türkiyə haqqında da danışmaq artıq Hər zaman Azərbaycanla bərabər olurlar. O başqa məsələ ki, indi Türkiyənin dövlət başçısı daha cəsarətli oldu, cəsurca davrandı və bizim Qarabağın müəyyən hissəsini qaytarmağımızda ciddi dəstəyi ilə iştirak etdi. Əvvəlki dövlət və hökmət başçılarından daha cəsarətli davrandı. Amma bu müttəfiqləri qazanmağın heç biri İlham Əliyevin xidməti deyil axı. Amma onalar da etirif. Baxın, Azərbaycandan Həmin o neft kontraktları ilə 100 milyarddan artıq vəsait aparılıb, neft pulları aparılıb. Yəni mən bizim Azərbaycanlıların oğurlayıb apardığını demirəm. Həmin o beynəlxalq konsorsiyum aparıb, qazanıb, əvvəl mayasını çıxarıb, sonra da qazanıb aparıb burdan. Və yadınıza salıram. Orta yaşlılar, yaşlılar xatırlayırlar, həmin o neft kontraktları imzalananda Heydar Əliyev hər fürsətdə deyirdi ki, bizim neft strategiyası ilə biz Qarabağı qaytaracağıq. Bütün dünya bizim dostumuz olacaq. Neft demək olar ki, qutarır. Dəiyim kimi 100 milyard dollardan artıq neft pulu gedib. Xanıbəs bizim dostlarımız nəyə görə elə yenə də biz iki dövlətin dostluğuna qalmışıq yalnız? Üstəlik hər zaman bizə dəstək verən Ukraynanı, onunla birlikdə olan digər qonum ölkələrindən də faktiki biz itirmiş kimiyik. Bu sırada adını çəkmədi Ukraynanın. Əslində Ukrayna savaş günlərində bizə dəstək vermişdi. Ona görə adını çəkmədi ki, Kırım platformasında iştirak etmir Rusiyanın qorxusundan. Orada iştirak edəmədiyinə görə biz Ukraynanı çox strateji bir müttefikdir Azərbaycan üçün itiririk. Gürcüstanla münasibətlərimizə, Moldaviya ilə münasibətlərimizə, Qərblə münasibətlərimizə kölgə dəyir. Qardaş Türkiyə ilə münasibətlərimizə kölgə salır bu. Türkiyə axı Kırım platformasında ən öndə iştirak edənlərdən biridir. Cəsurcasına hər yerdə deyir ki, bəli biz Kırımın Rusiya tərəfindən işğalını qəbul etmirik, Kırım platformasında da iştirak edəcəyik. Bəs biz bir millət, iki dövlət deyilik. Türkiyə nəyə görə Kırım platformasına tək qoyurub? Am başa düşürəm indi hökumətin yandaşları, hökumətin hər cür yanlış hərəkətinə haqq qazandıranlar dərhal başlayacaqlar ki, necə yəni Rusiyayla biz nə edə bilərik? Kim dedi ki, Rusiya ilə nə isə eləyək? Baxın düşməne. Ermənistan nə edir? Ermənistan Avropa Şurasında Rusiyanın əleyhinə olan qətnamələrə səs verir. Fransa ilə ciddi müttəfiqlik yaradır. AB ilə ciddi müttəfiqlik yaradır. Sonra da elə el yırçı indi Rusiyada Ermənistanı müdafiə etsin. Eliyirlər yoxsa yox. Biz nəyə görə əlimizdə olan müttəfiqləri, bizimlə bərabər olan müttəfiqləri itirək Bəs sonra da Rusiya tərəfindən belə bir mənalı şəkildə təzyiqə məruz qalanda baxaq deyək ki bizim ətrafımızda heç kim yoxdur. Bəs yaxşı dünyanın aparıcı gücləri arasında qüvvələr nisbəti necədir? Böyük yeddilikdə ən azı 3 dövlətlə Fransanın, Fransa, Kanada, Rusiya hətta Abışla Ermənistanın daha yaxşı münasibətləri var birmənalı şəkildə. Digərləri ilə də münasibəti var amma bu 4-ü ilə xüsusi axşam münasibətləri var. Təhlükəsizlik şurası üzvlərinin içində yenə həmin qaydada. Bizim yalnız və yalnız bütün o neft kontraktlarından, o 100 milyard dollar işlərdən bir-dənə bizə qaldı Böyük Britaniya ilə. O da yumşaq, xüsusi bir, özəl bir xüsusi dəstək yoxdur, yumşaq bir dəstək var Böyük Britaniyadan. Nəyə görə bəs belə oldu? Çünki Azərbaycan hakimiyyətinin apardığı antidemokratik siyasət, korrupsiya siyasəti ona gətirib çıxardıb ki, Azərbaycan hakimiyyətini normalda ölkələr siyasətçilər müdafiiləməyə artıq ehtiyatlanırlar. Mən yaxşı xatırlayıram ki, parlamentdə Prins Andrew-ni ciddi şəkildə Böyük Britaniyanın prinsini müzakirə çıxarmışdılar İlham Əliyevlə xüsusi yaxşı münasibətlərinə görə. Baxın, görün Azərbaycan hakimiyyətinin necə bir münasibəti var ki, bunlarla yaxşı münasibətdə olmaq artıq izahat tələb eləyir. Çünki xeyr olsun. Çünki axı bunların Avropa kan mövzəlində də bu faktlar. Həmin o Azərbaycan landramatı üzrə 10 minlərdən artıq bank köçürmələri var ortalıqda və 50 milyon avro Avropalı siyasətçilərin satın alınmasına xərclənib. Bütün faktlar əllərindədir. Ona görə də dövlət səviyyəsində korrupsiyanı himayə ediyən, dövlət səviyyəsində Təbili fikirləri əzəm, seçkini saxtalaşdıran, işgəncəni, korrupsiyanı dövlət siyasəti həyatına gətirən belə bir hakimiyyəti kim müdafiə edəcək? Və kim müdafiə edib ictimai rəydən baskı almayacaq? Mən sizi tam əmin edirəm ki, əgər Azərbaycan hakimiyyəti dediyim antidemokratik idarəetməni tətbiq etməsəydi, biz indi Həmin o neft kontraktlarında şirkətləri iştirak edən dövlətlərin əksəriyyəti ilə çox yaxın dostluq münasibətində idik. O cümlədən Qərb'in aparıcı dövlətlərinin hər biri ilə, ABŞ-la Böyü da, Böyük Britaniya ilə də, Almaniya ilə də, Fransa ilə də hamısı ilə yaxşı münasibətlərimiz olardı. Amma məs o faktora görə yaxın ola bilmədilər. Baxın, indi söhbətin əvvəlində də vurğuladım. Zəngəzur qayıdıb indi neçə ildən sonra bizim leksikonumuza indi basar keçər də gəldi, göyçə Yaxşı, bunları indi niyə yadına düşüb İlham Əliyevin? Bilirsiniz, həmin yerləri ilk növbədə kimin yadına düşmüşdü? Hamıdan qabaq bütün dünyada Almaniya. Almaniya Bundesstağı 2012-ci ildə Azərbaycanların, 200 min Azərbaycanlıların Ermənistan'a köçürülməsi zərurətindən, öz vətəninə qayıtması zərurətindən bəhs edən qətnamə çıxarmışdı. Dağlıq Qarabağın və ətraf rayonların işğal olunduğunu çox aydın şəkildə yazmışdı. Sonra da həmin o Ermənistandan dinərgin salınmış 200 min nəfərin Ermənistana qaytarılmalı olduğunu yazmışdı qətnamədə. Amma bir bənddə yazmışdı ki, insan haqqlarına da Azərbaycanda hörmət olunmur, gərək hörmət olunsun. Bax o bir bəndə görə yadınızda var İlham Əliyev deyirdi, məşhur ifadə vardı ki, Almaniya Bundesdaq gözünü nəzərnə eləyir. Oğlan gəbələdi bu qatnamə kağız parçasıdır. O zaman Zəngəzdəru, Basar keçəri, Göyçəni düşünən olmadı. O zaman bircə maddəni götürdülər ordan ki, nəyə görə Almaniya Bundesstağı deyib ki, Azərbaycan da insan hüquqlarına hörmət olunsun. Yaxşı olunmasın bu günə düşək. İndi gördünüzmü? Hansı siyasət gətirib bizi təkliyib. Bir anlıq düşünün. Almaniya Bundesstağı o cür, cümlə mərkəsinə, mərcəsinə bir qətnamə qəbul etmişdi. Azərbaycan onu açıq ürəklə qəbul edirdi. Doğrudan da deyirdi ki, Almaniya prinsipiyal siyasət aparır. Siz bu siyasəti davam eləyin. Mən də insan hüquqları ilə bağlı kəmkəsiri aradan qaldıraram. Gəlin yaxın dost olaq, müttəfiq olaq. Avropanın mərkəzi dövlətini qazanırdın dost kimi. İndi əlbəttə ki, biz indi belə təklənmiş vəziyyətdə olmazdıq. Almaniyanın dostluğunu qazanmaqla Avropanı Avropa ilə dostluğunu qazanmaqla bütün dünyanın dostluğunu qazanmış olardıq. Bax, bu cür fürsətlər əldən verilib və bu gün Azərbaycan təklənib, təklənib Rusiyadan aslı vəziyyətə gətirib çıxarılıb. Ona görə de, neçə də neçə gündür ki, İlham Əliyevlə komandası da fikrə gedib, nə Zaharovaya cavab verə bilirlər, nə Lavrova cavab verə bilirlər, nə də başqasına cavab verə bilirlər. Eyni zamanda İskəndər M raketləri ilə bağlı yarımın Vəziyyət təkrarlanır. O vaxtda ictimai rəy dedi, danışdı, müzakirə elədi. Nəyə görə Azərbaycandan səs çıxmır? Nəyə görə Azərbaycanın dövlət rəhbərliyi etiraz eləmir ki, bu beynəlxalq konvensiyalara zidd olan, bu kütləvi qırğın silahını nəyə görə Rusiya verib, bizim də düşmən olan ölkəyə, qeyri-qanuni olaraq o da atıb bizim ərazimizə? Və məcbur oldu bir dəfə danışdı bu barədə. Çox saymaz yana cavab aldı. Və ondan sonra siz görmüsüzmü İlham Əliyevin həmin İskəndər raketləri barədə nə zamansa danışdığını. Bundan əvvəl də olmuşdu. Bundan əvvəl də olmuşdu. Konkret olaraq, məsələn, həmin o 10 Noyabr üçtərəfli razılaşmanın 4-cü bəndi ki var. Erməni silahlı qüvvələrinin çıxması ilə paralel olaraq Rusiya süld məramları bizim ərazimizə, Qarabağa yerləşir. Han o Erməni silahlı qüvvələrinin çıxması. Nəyə görə bu barədə danışmır? İlham Əliyev. Elə bir bəhanə, fürsət yoxdur ki, axıcı musavatdan danışmasın. Ondan danışsın, ondan. Bax, sazişdə üçtərəfli bəyanatda aydın şəkildə yazılıb ki, Erməni silahlı qüvvələri çıxmalıdır bizim ərazimizdən. İndi də aradan 9 ay keçəndən sonra Rusiyanın müdafiə naziri deyir ki, Dağlıq Qarabağ Silahlı birləşmələri ilə Azərbaycan arasında atəşkəs pozulub. Gətirib bu həddə çıxardılar və ona görə də indi cavab verə bilmirlər. Çünki ölkəni təcrid ediblər, daxildən gücünü tükədiblər və Rusiyanın regionda möhkəmlənməsinə öz yanlış siyasətləri ilə şərait yaradıblar.